Salam əziz tamaşaçılar, xoş gördük sizləri növbəti söhbətimizdə. Həm məclis üzvü olaraq, həm də ümumiyyətlə Azərbaycanın bugünkü bəzi siyasi məsələlərinə uyğun olaraq biz 19-cu əsr Qarabağ ədəbiyyatını, Qarabağ mühitini, mədəniyyətini, ümumiyyətlə oradakı ictimai-siyasi hadisələri mütəmadi olaraq həmişə canlandırmağa çalışırıq. Orada yaşayan şairlərin, musiqiçilərin, alimlərin həyat və fəaliyyətinə toxunuruq ki, bu onun arxasında həm də bir təbliğat məqsədi var. Çünki biz doğrudan da fikir versək, məhz 19-cu əsrdə Qarabağ mədəniyyətində elə bir partlayış, bir sıçrayış var ki, böyük bir sənətkarlar yetişib həmin dövrdə və mən deyərdim ki, hələ bugünkü gün Azərbaycan mədəniyyətində 19-cu əsr Qarabağ mədəniyyətinin nə boyda böyük bir təsiri var, nə boyda böyük izləri var və bu baxımdan istərdik bu dəfə sadəcə ədəbiyyatından, şairlərindən, musiqiçilərindən yox, həm də bir ictimai-siyasi həyatından və ümumiyyətlə o bizim yaralı yerimiz olan bu Qarabağ probleminin, bu fitnə-fəsadların bir növ yaranma mərhələsindən bir söhbət edəyik, tarixi keçmişinə başvuraq. Yəni bir növ belə tarixi mədəniyyət konspektində bir söhbət edəyik və təbii ki, söhbət əsnasında əgər Qarabağdan danışılırıqsa, muğamdan, klasik muğam sənətindən danışmamaq mümkün deyil, onun nümunələrini gətirməmək mümkün deyil. Ona görə söhbət əsnasında xanəndələrimiz də Qarabağ şairlərindən, ümumiyyətlə vətənpərvərlik mövzusunda gözəl muğam parçaları ilə bizi müşayiət edəcəklər. Thank you.
İstərdim elə bizim söhbətimizə, bizim gözəl alimimiz Raqum müəllimdən başlayaq. Çünki Qarabağ mədəniyyətinin əsasən də 19-cu əsr üzrə ən belə geniş araşdıran, bütün həyatını buna həsr eləyən alimlərimizdəndir. Və istərdik Raqum müəllim, bu bizi yaralı yerimizə çevrilən, o riyakarlıqla, fitnəkarlıqla dolu bu qonşu münasibətləri adı ki var bizdə bu bədnam qonşularımızla. Bunun bir qısa da olsa bir tarixçəsinə nəzər yetirək və 19-cu əsrdə əvvəlindən başlayaraq o xanlıqlar dövrünün dağılması ilə, Rusiya işğalı ilə bu problemin biraz da genişlənməyi və Qarabağ ziyalılarının bu işdə fəaliyyəti, Qarabağ ədəbi mühitində bu məsələlərin necə əks olunmağı məsələlərinə gəlib çıxar inşallah. Əgər müəllim, mən istəyərdim ki, Qarabağın lap qədim tarixindən başlayan və qısa ekskurs verdikdən sonra dediyiniz mövzuya müraciət edeyim. Birinci, Qarabağ ümumiyyətlə dünyanın ən qədim yaşayış məskənlərindən biridir. Azıq mağarasında tapılan çənə sümüyüdür, Xocalı mədəniyyətidir, hətta Xocalıda tapılan bir muncuğun eramızdan əvvəl 8-ci əsrə aid olması, akademik Mishşanikovun təbirincə desək, o Asturiya çarına mənsub olması, bütün bunlar hamısı göstərir ki, Qarabağ qədim mədəniyyətə malik bir məmləkət olmuşdur və buranın da çox güclü həqiqətən də yaşayış massiv olmuşdur. Burada yaşayış massiv olmuşdur. Və bir şey də xatırladım ki, bununla həm də bəzi analizlər aparılıb, antropoloji, geocoğrafi analizlər. Onu sübut edir ki, burada heç vaxt ermənilər yaşamamışdı. Sadəcə olaraq erməni tarixçiləri düşündükləri kimi danışır, həqiqətdən danışmır. Onlar dünya ictimaiyyətində belə bir fikir yaratmağa çalışmışdılar. Güya bu Qarabağ torpağı onlara məxsusdur. Ona görə də bunlar əllərində bunu şüar edərək, Qarabağı işğal etmiş və bu gün də həmin şüar altında çıxış edərək bütün bunları həyata keçirmək istəyirlər.
Və araşdırmalar həm də onu görür üçün, göstərir ki, 19-cu əsrə qədər Qarabağda ermənilər kompakt şəkildə yaşamamışdı. Bəzən deyirlər ki, erməni məlikləri hansı günə xəmsə deyirlər, 5 məlikliyin Qarabağda olmasın deyirlər. Araşdırmalar həm də onu da göstərir ki, bu məliklər sadəcə 18-ci əsrin ikinci yarısında Qarabağa gəlmişdi. Bunlardan bircə Xaçın məlikliyi bir qədər qədimdir, lakin qalan 4 məlikliyi isə bildiyimiz kimi gəlmədi. Həm də o məlikliklər ki, bir növ onların tarixçiləri tərəfindən bir dövlətçilik strukturu kimi qələmə verir. Əslində, kiçik-kiçik icmalar olur. Kiçik icmalardır. Sadəcə olaraq bu bir ideya kimi Ruslar tərəfindən birinci Pyotr vaxtında, sonra da ikinci Yekaterina vaxtında ermənilərin tərəfini saxlayan Ruslar meydana gəldi. Əslində, Ruslar ermənilər o qədər də sevmirlər. Sadəcə onlar buna lazım idi. Pyotrların vasitəsi ilə həm Hindistanı, həm də yaxın şərqi istila etmək üçün istifadə etməyə çalışırdı. Xüsusilə Yekaterinanın vaxtında ermənilərin hörməti çox böyük idi. Ona görə də Yekaterina xüsusi göstərişlər verirdi ki, mütləq ermənilərə şərait yaradılsın, onlar məskunlaşsınlar. Və bildiyiniz kimi, bütün bu ideologiya hamısı 1920-ci ildən sonra baş verdi. Çünki Sovet Rusiyası deyək ki, bolşeviklər onlara şərait yaratdı ki, onlar respublika kimi formalaşsınlar. Əslində onların heç bir yeri yurdu yox idi. Zaman-zaman onlar özlərinə məmləkət axtarmış, yer axtarmış və harada olmuşlarsa həmişə qonşularla münaqişədə olmuşlar. Və çox maraqlı məsələlərə toxunduq. İndi biz gələcəyik İraqın mənim məsələlərində və sizin o faktlar ki, var idi o Rus jurnalistlərinin, publisistlərinin özlərinin onlar haqqında yazdıqları. O məsələlərə toxunacaq indi. Mustafa bəy, mənim yadımdadır 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində sizin o Xalda Gürcə romanı ki çıxdı. Ümumiyyətlə Azərbaycan ədəbiyyatında, tarixi romançılığında erməni fitnəkarlığını açıq şəkildə göstərən ilk əsər idi və həm də orada əsas mənim, yəni yeniyetməlik dövründə yaddaşıma həkk olunan məsələ həmin o Xalda Gürcə obrazının özü idi və fitnəkarlıq qarşısında bizim xanların, bizim əmirlərin bir növ sadəlövhlüyü. Mən ümumiyyətlə tarixə çox həddindən artıq sevirəm və çoxlu əsərlər oxuyurdum o dövrdə. Mən Yusif Əzir Çəmənzəminin Qan İçində ki oxumuşdum. O Qan İçində oxuyanda demək o Qarabağ tarixinə daha çox meylim, məhəbbətim vardı. Mən hətta sizin dediyinizdən də əvvəl Ağabəyim haqqında povest yazmışdım. Amma gördüm onun İran həyatını yaxşı öyrənə bilmədiyimə görə mən sonradan şərait yaratdı açığı mən Pənahxan. Hətta mən Xallı Gürcə qoymuşdum onun adını. Orada elə bilirdilər ki, mən Qarbaçovu nəzərdə tuturam. Ümumiyyətlə biz tariximizi araşdıranda, tarixi şəxsiyyətlərimizi bir fərd olaraq hər biri çox belə mən hansı sözü deyim ki, onlara yaraşsın, mərddilər, mübarizdilər, sonra əla çıxdılar, müdiriklik də var. Amma bunlarda yəni o mənəmli hissi çox güclüdür və bir-birinə güzəşt eləmək, bir vətən naminə, bir torpağın bütövlüyü naminə Qarabağ xanı Qubax xanına güzəşt eləsin, Qubax xanı yaxud Qarabağ xanına, yaxud da bunların hər bir fərdilikdə özlərini bir, nə bilim, güc mərkəzi hesab edir. Hə, güc mərkəzi hesab edir. Amma mən Pənah xanı cəlb eləyən cəhət həqiqətən elə o dövrdəki o Qarabağ ermənilərinin ki, meydana atmışdılar ki, birləşmək, o Dağlıq Qarabağ Ermənistana birləşsinlər. Sonra bunlar bura güya keçmişdən gəlib. Əlbəttə bunlar mənə əsas bunlar məni maraqlandırdı və bunlara da ilk olaraq o 5 məliyə qarşı çıxan Pənah xanıdır. Ona görə Pənah xan özü şücaətli adam olub həqiqətən. Bilirsiniz o Nadir Şahın sarayında xidmət eləmişdi. Nadir Şah ondan şübhələnmişdi deyən o oranı tərk eləmişdi. 3 il hətta Qarabağ dağlarında, Şəkidə, Qəbələdə belə partizan kimi faktiki yaşamışdı. Bu xanlıqlara biz biraz ayrı cür baxırıq, amma xanlıqlar elə bil çox milli bir dövlətin rüşeyimidir əslində. Sadəcə olaraq zaman qoymadı ki, bunlar birləşsin. Bunlar. Orada da mən yazmışdım, bəzi ermənilər Loridən gələn var, oradan gələn var. Pyotr dövründə Alban kilsələrinki ləğv eləmişdi. Tabi eləmişdi erməni kilsələrinə. Ermənilər də sonra hələ bugünün özündə də Alban kilsələrini özünküləşdirir. Xalq haqqında pis fikir söyləmək istəmirsən. Bu xalq hamısı o dərəcədə pis deyil. Amma bunlar elə bil harda olublarsa,
bunların içərisində bir paxıllıq, bir kin, bir küdurət olub. Erməni müsəlman deyirlər də, erməni müsəlman davasını Mir Möhsin Nəvvab, nə yaxşı ki, mən o kitabı da gətirmişəm, bizim tamaşaçılar da görsə yaxşı, nə yaxşı ki, halbuki biz buna çox təəssüflər olsun. Bunun haqqında yazmışam da. Sovet dövründə, Sovet dövründə biz əlbəttə Nəvvabın yazdığından xəbərimiz yoxdur. Şəxsən mənim xəbərim yoxdur. Elə ki, bu müstəqilliyi əldə etdikdən sonra bunlar çıxdı. A, bu kitabın dəyəri nədir? Bu kişi gördüyünü yazıb. Necə kinli bir xalq olasan ki, məsələn, Bəhmən Mirzənin iki mərtəbəli binasını yandırasın. Nə bax, bunları yazır. Nə qədər binaları yandırıblar bunlar. Mədəniyyət qalmasın. Nə müsibətlər törədiblər. Ermənilərin bizim içimizdə yaşaması, bizim içimizdə olması, bir etnik element kimi mövcudluğu, bizim başımızın bəlasıdır. Və az qala 200 ilin tarixi bu erməni fitnəsi, erməni şovinizmi, erməni faşistliyi diktəsi altında keçir. 19-cu əsr tarixində bizim ermənilərə münasibətimiz müxtəlif aspektlərdə baxılmalıdır. Erməni, məsələn, ədəbiyyat müstəvisində, obraz kimi, sonra faşist erməni kimi. Mən o kitabı oxuyanda, Mir Möhsin Nəvvabın kitabını oxuyanda, mən sizə səmimi deyirəm, mənim hətta bəzi yerlərdə qanım dondu damarımda. Mən fikirləşdim ki, onu Mir Möhsin ağa necə yazıb? Və sözsünmü? Yəni, biri qaçır, vaxtı ilə ömür boyu qonşuluq işlətdiyi erməniyə pənaq aparır ki, o ermənidən o talançı ermənilərdən özünü qorusun. Bu deyir, gəl gizlən, səni ələ verməyəcək. Amma sonra xəyərət edir. Əksinə isə çağırır və bütün ailəliklə yandırır, məhv edir. Biz bir etnos olaraq, bir ədəbi etnos olaraq, yazıçılarımız da qoy, incinməsinə, biz faciəmizi yaza bilmirik. Yəni, bunu yazmaq üçün görə ürəyən qanınla yazasan. Toxunacı yalan. Yəni, bu dəhşəti yazasan, onu yaşantıya çevirəsən, yazasan. Bizdə o hələ alınmır. Qoy, orada deyim. Yəni, Xocalı soyqırımı belə keçdi, Bakı qırğınları, 20 yanvar və s. Yəni, o dəhşəti əks etdirən səhifələr yoxdur. Faktı ki, yox. Səhifələr yoxdur. Ancaq mən bir sufi şairin, bir münəccimin, bir musiqi şunasın, Mir Möhsin Ağadan söhbət edir. Belə bir kitabı yazması, yəni görün, hətta mən dəhşətə gətirdim və hətta o evlərin yanmasını, Şuşada evlərin yanmasını göstərir. İnanın, mən Şuşada olmamışam, ancaq təxminən indi də bilirəm ki, o hansı ev ola bilər ki, yanıbdır. Burada üzr istəyirəm, bir məsələ mən unutdum. Burada Mir Möhsin çox bir məsələyə də toxunub. Bu ermənilərin kilsədən nələr, nə oyundan çıxdıqları. Məlum olur ki, bunlar kilsədə, demək, saxta pul kəsiflər. Hətta Çar Rusiyasının özünün adamları bunu gəlib tutub onların əlindən alıblar. Məlumat əldə ediblər ki, yeraltı mağarada bunlar silah sursat saxlayır. Hətta Qarabağ namələrdə belə, orada da Pənah xanın ilk dövrdə həmin o məliklərə qarşı mücadiləsi, onların fitnəkarlığı, hiləgərliyi əksini tapıbdır. Ermənilər harada olursa, oranın mədəni mühitini məhv eləməyə çalışır. Məsələn, bizim mövzudan o tərəfə, ta ki, Göyçədə aşıq mühitlərini, aşıqları məhv edirdilər. Ermənilər, məsələn, yandırmış samavar qoşurlar. Yəni, bizim o aşıqların axı aşıqdır, muğam sənətidir, musiqi sənətidir, onların mühiti olur. Mühiti olur, yəni o mühitdə yetişir. Bax, ermənilər həm də o mədəni mühitləri məhv etdilər. Bütün dünya təbliğatında özlərini mədəni, amma məzlum, nə bilim, zülüm görən, yazıq bir şey kimi göstərir. İndi əks tərəfi, əgər əks tərəfin mədəniyyəti olsa, əks tərəfin zalim olmağına heç kim inanmayacaq. Deməli, əks tərəfi mədəniyyətsiz, vəhşi, heyvan, nə bilim, tutan bir feodal dövrün qəddarlığını özündə saxlayan, elə indinin özünə qədər biz 90-cı illərdə onu görmüşdük ki, onlar bizim xalqı necə təqdim eləyirdilər. Mən istəyərdim ki, bu bizim dilimizdən yox, Rus xalqının, Rus siyasının dilindən eşidilsin. Velişkonun çox gözəl kitabı var, Qafqaz kitabı.
Bildiyimiz kimi Veliçko çox böyük jurnalist olubdur. Vaxtilə hansı dövrdə yaşayıb? Qafqaz jurnalının redaktorudur. O bütün millətlər haqqında, yəni Qafqazda yaşayan millətlər haqqında onun çox gözəl fikri var. Mən sadəcə olaraq Veliçkonun ermənilər haqqında dediyini ictimaiyyətə çatdırmaq istəyirəm. Görün nə yazılır. 19-cu əsrin axırlarında, 20-ci əsrin əvvəllərində yazılır. Deyək tarixini mən bilmirəm. Yəni Sovet dövründən əvvəlki dövrünə. Bəli, bəli, o dövrdə olubdur və öz sağlığında yazılır bunlar. Bir hissəsində nəşr olunur, sonra onu yığıb tam deməli küllü şəkildə nəşr ediblər. Məsələn, ermənilər haqqında o nə yazır? Burada 46-cı səhifədə belə bir qeyd var. Ermənilər haqqında qədimdən pis fikir yaranıb və bu söz yox ki, əsassız deyil. Belə olmasaydı, bu fikir bir çox xalqlarda və həm də müxtəlif vaxtlarda yarana bilməzdi. Bəli, ətraf xalqların hamısında bunlara qarşı mənfi rəy olur. Amma bizim onlara ürəyimiz nə qədər çox yansa da, onların vəziyyətinə nə qədər yaxından bələd olsaq da, ermənilərin fitnəkar, biç, hiləgər, ara qarışdıran, vicdansız tayfa başçıları gözlərimiz önündə çox iyrənç bir sürətdə canlanır. Bax, bir ermənilər haqqında deyilən fikir. İkinci fikir. Veliçko yazır. Ermənilərdə həm də başqa xalqlara məcburi, zorakı cütləşmə də olubdur. İran qonşuları da, Azərbaycan tatarları da, türklər də, gücülər də, dağlılar da ehtimal ki, dövlət quruluşunu və bu səbəbdən də özünü müdafiə qabiliyyətini çoxdan itirən bir xalqın qadınlarını nazı ilə oynamırdılar. Və belə əyləncələrdən aydın olur ki, ermənilərin damarlarında hər cür qan var. Qorxaqlığı ön Asiyada zərb məsələ çevrilmiş xalqdan vaxtaşırı, qaranlıq fonda parlaq istisna kimi istedadlı və igid sərkərdələrin yetişməsi bununla izah olunur. Aydındır ki, onlarda da başqa cəngavər xalqların qanı qaynayır. Normal, əsl erməni isə bir neçə yerli dildə olan Ümumi Qafqaz zərb məsələdə deyildiyi kimi dovşandan qorxaqdır. Hələ biz Puşkinin onlar haqqında dediyini demirik, hələ Nekrasovun onlar haqqında dediklərini demirik. Müzərəm fəna yadır ki, açma gedirdi, siz o dediyiniz kimi, Müslüm Nəvabdan biraz fərqli də əsər, ancaq burada həmin hadisələri, 1905-6-cı il hadisələrini bunlar əks etdirirlər. Orada göstərir ki, döyüşləri ermənilər başladı. Sadəcə bir şeyi bəhanələdir, özləri vurdu bir nəfər şəxsi. Öldürdülər və onun meydini çəkib ortaya gətirərək müsəlmanlar bunu öldürüb deyə böyük qırğın başladı. Və sonra onlar başladılar evi yandırmağa. Mən bütün mənbələrdə oxuyuram ki, ermənilər hara hücum eləyibsə, birinci növbədə evləri yandırırdılar. Bunun özü ən böyük fəlakətdir. Evləri yandırdılar, insanların başını kəsirdilər. İnsanların başına müsibətlər gətirirlər, insanlara hər cür əzab əziyyət verirlər, olmasın işgəncəsi verirlər. Məsələn, siz baxın orada, Azərbaycanlılar isə 3 erməni qızını götürərək yenə də gətirib onu məscidə təhvil vermişdilər və qaziyə təhvil vermişdilər ki, siz bunları saxlayın. Amma onlar, Müzdəlifin fənanı yazdığına görə deyirəm, onlar türmədə olan 17 nəfəri döyərək öldürmüşdülər ki, güya bunlar türmədə acından ölübdür və onu təhvil verməkdir müsəlmanlar. Yəni, bütün dövrlərdə bunlar bax bu cürə vəşi qəddarlıq, ifrat qəddarlıq, sırf qorxacaqlığın əlamətidir və istənilən qorxacaq istər toplum olsun, istər insan olsun, o öz arxasında kiminsə gücünü hiss eləyəndə onun içindəki bütün o hikkə, hirs baş qaldırır və artıq bir vəhşiyə çevirir. Ta o vaxta qədər ki, arxasında o gücü hiss eləyir, o arxalı köpək qurd basar məsələsidir. Yar hey, yar, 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 yar.
cihandır bədənim. Dil olduqca libasın, yağıyan budur özəm kəpənin. Ermənilər bura gətirilib də, bu faktla, tarixlə var ki, Türkiyə ilə Rusiya müharibə eləyəndə oradan nə qədər köçürüb, 80 min köçürüb, İrandan nə qədər köçürüb, İranla müharibə eləyəndə 8 min köçürüb. Sual oluna bilər ki, nəyə görə Türkiyənin ərazisində bir belə erməni olsun? Bunlar vaxtı ilə ki, Suriyanın ərazisində eramızdan əvvəl bir dövlət qurmuşdular, adını da Böyük Ermənistan adlandırırdılar. Bunu ki, Roma sərkərdəsi məğlub eləyəndən sonra, bunun o ermənilərin orada yaratdığı o çarlıq deyək də, o çarlığı ləğv eləyəndən sonra oradan onlar qaçdılar, gəldilər Türkiyəyə. Rusiya ilə bunlar müharibə eləyəndə
onlar təzədənlən Rusiyanın bilavasitə himayəsi ilə, Çar Rusiyasının himayəsi ilə bunlar Qafqazda ən çox da Azərbaycan ərazilərində yerləşdirilər. Burada da xüsusən İrəvan ərazisində məqsəd də oydu ki, Çar Rusiyası özü ilə Türkiyə arasında bir bufer yaratsın, bir elə bir bir çəpər də belə deyək. Çox təəssüflər olsun ki, həmin bu ermənilərin arxasında duranda Çar Rusiyasının generalları olub. Çar Rusiyası heç bir bugünkü dillə desək Azərbaycan türkünü müharibə aparmırdı. Amma erməniləri müharibəyə cəlb eləyirdi. Ermənilərə vəzifə verirdi. Ermənilər orduda istər istəməz bunlar silahdan baş çıxara bilirdilər. Bununla bərabər 1906-cı ildə də, 5-ci ildə də məğlub oldular. Amma o bizim o dövrdəki babalarımızın məhli hesabına məğlub oldular. Amma bizimkilərdən də biri, adı bəlli deyil. O həmin o generalı Tiflisdə demək, hamamdan çıxarkən faytonda oturanda gəlib 2 dənə güllə. Difai təşkilatı. Biri vurub o 1906-cı ildə ki, onu vəzifədən onu uzaqlaşdırmışdılar. Çox təəssüflər olsun ki, belə olmur. Amma bizim Qarabağ mühiti, bütün bunlara baxmayaraq siz də bilirsiniz ki, o mühitdən nə qədər böyük şəxsiyyətlər çıxır. Biz bəzən bir sahəni çox qabardırıq, bir sahəni, amma başqa bir sahəni unuduruq. Bizim çox, o zaman çox döyüşkən, çox qeyrətli, hətta kitabda adı çəkilən insanlar var ki, bugünkü oxucular çox təəssüf, oxuyub ibrət almaq lazımdır. Əhməd Bayaoğlunun bir xatirəsini oxudum, Azərbaycan jurnalında çap olunub. Siz təsəvvür eləyin ki, liseyə açılır Şuşada, 45 nəfər bura daxil olur, yeganə türk balasıdır, indi Raqum müəllim də deyir ki, 2 nəfər olublar. O deyir ki, mən tək 4 nəfər olub. Ola bilər 2 nəfər olub. Və erməni uşaqların onların üzərinə. Siz təsəvvür eləyin ki, bu erməni uşaqları gör, bizim gərək özünə sual verəsən. Gərək özün birinci sən özünü mühakimə eləyəsən ki, necə ola bilər ki, Şuşada, Qarabağın gözü olan Şuşada Çar Rusiyası listeyi açır. Bu listeyə 45 nəfər adamın cəmi 2-3 nəfəri Azərbaycan türk olur, yerdə qalan erməni olur. Demək, bu erməni savadlıysa, Rus generalı bunu çəkəcək irəli, iş verəcək, müəyyən şeylər, sən onun qarşısında nə olacaqsan. Orada bir incə məsələ var, mən həmişə təkrar-təkrar onu qabardıram və xaricdə, tədbirlərdə, başqa yerlərdə elə ermənilərlə müəyyən beynəlxalq tədbirlərdə söhbət olunur. Mən həmişə bunu da qeyd edirəm ki, deyirsiniz, tam türk xalqları belə qan içəndi, erməni genosidi belə, sonra Sumqayıt belə, obursu belə, obursu belə. Deyirəm, yaxşı, hesab eləyək ki, türklər qan içəndi. Avropanı götürək. Avropada tutalım, vaxtikən ərəb də yaşayıb, nə bilim, bir ölkənin içində müxtəlif konsessiyalarda yaşayıb. Amma siz orada indi hal-hazırda elə bir dövlət tapmazsınız ki, orada bir dini düşüncədən kənar bir şey olur. Tabi İspaniya tarixən katolik olubsa, orada başqa bir dinin adamı, başqa bir millət yoxdur. Və yaxud tutalım, İngiltərə protestantdırsa, orada başqa, İrlandiya tutalım, katolikdirsə, bütün protestantları qırıb çatıblar, qollayıblar orada, lüteranları filan. Ya Almanya eləncə, Almanyada bir dənə katolik qalmayıb. Yəni, nəyin üstünə gətirirəm ki, əgər siz indiki dövrə ən azından salamat gəlib çıxmışsınızsa, əgər türk xalqları vəhşi olsaydı, elə 15, 16, 17, 18-ci əsrdə sizin avuzu qılıncdan keçirdərdilər. Heç onda nə Avropanın xəbəri var idi ki, burada ümumiyyətlə erməni adında bir şey var. Amma biz tarixə baxanda, əgər yenə deyirəm, sizin indiki dövrə gəlib çıxmağınız, elə mövcudluğunuzun özü türk xalqlarının, müsəlman xalqlarının yumşaqlığının əlamətidir ki, öz içində başqa millətin, başqa dinin, başqa təfəkkür tərzinin düşüncəsi olsa belə onlara toxunmayıblar. Elə Osmanlı imperiyasına da bağlıdır. Amma deyirsiniz, 15-ci ildə Osmanlı imperiyası vəhşicəsinə belə elədi. Ondan 100 il əvvəl, 200 il əvvəl Osmanlı imperiyası kim onun qabağını kəsə bilərdi, kim onun gözünün üstündə qaşı var deyə bilərdi ki, sən niyə orada özünün ucqar bir əyalətində hansısa bir xalqı qırırsan. Elə qəşəng elə bir ayın içində bütün nə qədər erməni var, hamısını məhv eləyə bilərdi. Eləməyibsə, deməli, sizə qarşı əslində elə də qəddar olmayıblar da. Siz özünüz yaradmışsınız bu münasibəti ki, qəfildən dayandığı yerdə birdən-birə başladılar sizi qılıncdan keçirməyə. Mən də fikirləşirəm ki, bir neçə aspektə toxunmalıdır. Birincisi, ermənilərin mövcudunu saxlayan 3 mühüm amil var. Bir xalq kimi saxlayıb da. Erməni tarixi və tarixçiləri. Erməni kilsəsi əsas kilsə. Və erməni əlifbası. Mesrop Maştoçun yaratdığı əlifba ətrafında bir də tarixçilərin yazdığı, uydurduğu o tarix kitablarının ətrafında erməni birləşib əmişə. Bu üç amil erməni etnosunu Qafqazda birləşdirir.
ta ki bizim Mirzə Fətəli Axunov, məsələn, əlifbanı dəyişir, dinə qarşı gedir, tarixi də başqa cür yazır da, yəni tarixi o çərikləri var. Mirzəcan Mədətov var. Bizim şairlərlə Deyişir. Şeirləşir. Azərbaycan əlaqələr, Azərbaycan şairlərlə. Müctəhid Zadənin təzkirəsində erməni müəllifinin əsəri yer alır. Hətta Pərinin, Aşpərinin də ona, onun ölümünə, hətta səhv etmirəmsə, onun ölümünə həsr etdiyi şeir də yer alır. Bizim, baxın, bizim xalqın qəlbinə baxın, ürəyinə baxın. Yəni onlar hər şeyi, cünkləri, beyazları, əl yazmaları, nə bilim, abidələri, evləri, hər şeyi dağıdır, bütün mədəni landşaftı məhv eləyir. Amma bizimki onunkini öz əsərinin içinə salır. Onu götürür, öz təzkirəsini salır. Bizim bu görünməmiş hadisədir. Ermənilərin bizim folklorumuzu mənimsəyib daşıması, sonra məhv etməsi, yəni təbdil səviyyəsində onu mənimsəməsi, öz adlarına bir dənə şey yadıma düşdü. Təsəvvür eləyin ki, Mişaq qəzetinin redaktoru Üzeyir bəyin ki, arşın malalanı, cah erməni, gürcü dillərinə nəyən və Tiflisdə bunu ermənilər səhniyə qoyur. Bu, burdan Bakıdan oturur qatara ki, bunun səbəbini öyrənmək istəyir bu Mişaq qəzetinin redaktoru ki, nəyə görə bu Türk balasının yazdığı operetta belə səsküyə səbəb olub. Demək, bunu istəyir ki, bu, bağlayan müxtəlif şeylərə də belə. Bunu kiçildə, bunu neyə? Amma özündən də asıl olmayaraq orada, o teatrda elə şəxsiyyətlərin adını çəkir ki, bu adi tamaşa olsa heç onlar ora gəlməz. Hələ qıyın yıldızmaq
Muğamlarımızı ermənilər muğamları da özününki hesab eləyir. Tar özününki. Bunu niyə hesab eləyir? Sən xanəndə kimi kamança çalanı daimi erməni kamança çalanı böyründə gəzdimsənsə, sənin tökdüyün o yığışdıracaqdı. Yeganə xalqdır ki, mif yaradırlar. Və o miflərini öz xeyrinə istifadə edirlər. Hətta sizə deyim ki, əsli Kərəm dastanını onlar, necə dediyiniz kimi, təbdil edirlər. Öz öləşdirirlər, Aşıq Divani, əgər yanılmıramsa, Aşıq Divani. Özündən oraya, ta ki, əslinin adını, Məryəmin adını dəyişir. Bir erməni, məsələn, gözəllik simvolu olan bir mifoloji obrazın adını salır. Dizaminin şirinini deyir ki, şirin elə ermənidir. Və onların, bir də ermənilər, bizim Qafqazda, onlar güclərdən istifadə edə biliblər həmişə. Məsələn, Rusiyadır, İngilislərdir, kim olsun o güc dövlətlərdən həmişə vaxtında istifadə ediblər. Öz xeyrləri naminə, öz mənafiələri naminə. Bir də ki, onlar mədəni mərkəzlərdə, şəhərlərdə uğurlu yerləşə biliblər. Ta ki, Tiflis Rusiya imperiyasına daxil olan sonra ermənilər ən çox bir Şuşada, bir Tiflisdə yerləşirlər. Siz başlayırsınızmı? Yəni, harada ki, mərkəzdə var. Və o saat nədən başlayırlar? Bir, məktəb açırlar. İkinci, kilsə açırlar. Yəni, məktəblə, erməni kilsəsindən, erməni məktəbinin varlığı və yazı adamların mövcudluğu, bu yazı adamların da sonra siyasətlə məşğul olması, bu da sonda gətirir ki, bu... Siz Şuşa və Tiflis deyirsiniz. Biraz dərinə gedirsən, Kırımda bunların, nə bilim, məktəbləri, kilisəsi, Krasna da... İkisi mütləq olmalıdır. Mən ona görə başa deyim. Biraz görünür ailə ənənələrdən. Ona görə də onlar, məsələn, Rusiya İmperiyasının senzura komitəsində ermənilər yer alır. Çünki onlar imperiyanın dilini də bilirlər. Məktəbləri var, təhsil var. 19-cu əsrdə Venesiyada oturan bir... Erməni, Təbriz ermənisi. Füzulidən əsər yazır. Füzuli haqqında kitab yazır. Başlayırsınız mı? Bu, yəni bu yazı mədəniyyəti bizdə əslində bizim erməni ilə toxuşmasının həm də yazı və şifahi mədəniyyətin toxuşmasıdır. Türk xalqı şifahi mədəniyyətin daşıcısıdır ən çox. Və yazıda başqa şeylər ifadə edir. Yəni, şeir yazır, nə inir? Yəni, tarixi yazmır. Ancaq ermənilər bundan istifadə edir. Olmayanı da ya, hətta olmayanı da ya. Rusiya senzura komitəsində olan ermənilər, əgər səhv edilmirsə familiyaları, Kişmişov və Qaraxanov, Kişmişov və Qaraxanov, onlar, məsələn, Azərbaycan türkçəsində müsəlmanların qəzetinin çıxmasına əngəl mani olurlar. Hər cəhətdə mani olurlar. Siz də söyləyirsəm, hətta bu haqda Mirzə Cəlilin xatirətimdə də var. Bəyəqlər, Aşıqpərinin adını çəkdi və Mirzə Cəlil Mədətovun adını çəkdi. Müştəhizadənin onun əsərlərini, onun şeyini ora daxil edir. Sadəcə orada deyişmə var. O deyişmənin xatirinə özdə orada Səley Pəri, Məlik Pərvərdəsi ilə həmin vaxt deyərdik biz Şakər ona. Cəfər Quluxan Nəvanın ona yazdığı şeydir ki, ey Pəri, səni Məlik böyüdüşdü. Yəni, ermənilər səni böyüdüşdü. Ona görə biz ona həmçə deyək, Şakər deyirik. Nökər deyirik ona, sənin ona nə işin var? Qasım Bəzakir öz o vaxtı ermənilərə çox, deməli, mənfi münasibətdir. Xudavənd nə yerə yetirdi bizi? Bilmirik, hayana, aparaq izi.
gahi Artabazı, gahi Sərkizi, gahi də Semyonu görən canımız. Yəni, bunlar təhqiramı şəkildə belə deyirdi, onu təhqir edir. Paradoks bir halda ondadır ki, qəribə də bundadır. Həmin Mirzə Can Mədətov Mirzə Yusif Nesisova tapşırır ki, Vaqifin şeirlərini toplasın. Yaddaşlarda qalan şeirlərini toplasın. Dəli. Və çap eləsin. Ya çap eləsin. Özdə orada da erməni elementi, qoy açıq deyim. Erməni elementi çox qabardılır. Yəni bəli, həmin söhbətdə. Ona görə yəni erməni xislətindən yenə orada əl çəkməyə, yəni yox, əl çəkməyə mümkündür. Bəli. O tarixi yaza-yaza. Hətta bəzi məqamlar çox düz yazır. Düz yazır. Sən görürsən ki, uyğun. Ancaq yenə görürsən erməniliyinə nə çəkmir. Bəli, bir də məsələ. Mən orada bir detal da deyim də. Sadəcə olaraq orada məsələn, Keçəl Vananın adı çəkilən bir şeirdə o hissəni qoyur, onu yazmıyor, qalanları yazır. Nədir, Vano ermənidir. Üstəm mənim qeyd elədi ki, bizdə bəzən o ədəbiyyatın bu şeyləri işıqlandırılmağa alınmır. Burada çox incə bir səbəb var. Misal üçün, onlar ədəbiyyatına, mən elə indi yazıqları ədəbiyyatı da həmişə fikir verirəm, özlərini məzlum və yazıq göstərmək naminə, daha nə bilim, qadınlarımızı öldürdülər, zorladılar, belə-elə. Yəni, bütün faciəni, hətta üstünə beşini də qoyub, yazıcı bunu yaza bilir. Bir türk yazıcısı, türk qələm sahibi, içində bir türk qanaxan, o şəstinə sığır. Yəni, mən necə yəni bunu yazım? Kişi sənəsə ver cavabını, yaxud da ölgün ənəli orada. Yəni, onu... Böyük xalq olmağın da... Bəli, bəli. Ermənilər onu elə yazırlar ki, özlərini əskildə. Biz indi deyirik ki, onlar ingilislə, Rusiya ilə filanla münasibət qura biliblər. Necə münasibət qura biliblər? Əskilə-əskilə, əylə-əylə. Yəni, o öz ağlaya-ağlaya, yəni sürünə-sürünə qapılarında. Ayağını öpə-öpə. Ayağını öpə-öpə. Biz eləyə bilməmişik də o şeydə. Yəni, ona görə də... Qribayedovla da əlaqə bəli. Necə saxlayıblar, yəni Tehran səfirliyində. Yaxşı yadıma saldın. Və sonra da öldürülməsi. Bunun Rusiyası, hətta Yuri Tunyanov romanında da yazıbdır. İlqar müəllim, vaxt az olsa da, mən vaxtilə Gənc Nəşriyyatının baş redaktorunda Niyazi Hacıyev hissə-hissə, hər gün ta ermənilərin eramızdan əvvəl harada olublar, necə olublar, haradan hara gəliblər, harada dövlət qurublar, Quranların adından belə, sonra bugünümüzə qədər, bugünkü bizim başımıza gələn faciənindən belə burada yazıblar. Və İranda da demək, Rusiyanın səfiri olan, həm də yazışı olan Rusiyanın, demək, Qribayedov görününə yazır, Ələ Həzrət, götürür məhdüf yazır, çara. Ələ Həzrət, ermənilərin mərkəzi Rus torpaqlarından məskunlaşmasına icazə verməyin. Onlar elə tayfadırlar ki, həmin yerlərdə bir neçə 10 il yaşadıqdan sonra dünyaya hakim salaraq bura bizim qədim dədə-baba torpaqlarımızdır deyəcəklər. Bu elə mövzulardandır ki, biz tək biz yox, ümumiyyətlə, həm telekanallarımız, həm ədəbiyyatımız, həm publisistikamız mütəmadi bu məsələlərin üstündə qayıdır. Amma o problem yenə də bizim üçün həmişə açıq qalır ki, təbliğatda biz özümüzü sındıra bilmirik. Adicə bax, Xocalı faciəsi ilə bağlı bizim keçirdiyimiz tədbirlərdə biz özümüzü məzlum göstərə bilmirik. Özümüzdən asılı deyil. Biz onlar kimi əyilə bilmirik. Bugün nə isə, əziz tamaşaçılar, söhbətimizin vaxtı başa çatır və Qarabağ mədəniyyəti, ümumiyyətlə Qarabağ ədəbiyyatı, Qarabağ incəsənəti bizim həmişə aparıcı mövzularımızdan olub və mütəmadi yenə də bu mövzulara qayıdacağıq. Bugün nə isə sizinlə sağollaşırıq. Sağ olun, sağlıqla qalın.